Aksu'da Taekwondo idman növü üzrə uşaq və yeniyetmələr arasında birincilik keçirilib. Turnirdə 120-dən artıq idmançı mübarizə aparıb. Aksu'nun Pirəsənli kənd tam orta məktəbində Azərbaycanın milli qəhrəmanları Yusif Əli Yusifoğlu Əliyev və Şamil Ağasəvoğlu Ramazanovun xatirəsinə həsr olunan birincilikdə idmançılar 2 yaş qrupu üzrə 30 çəki dərəcəsində qüvvələrini sınadılar. Bakı və Yevlax şəhərləri, Aksu, Göyçay, Qəbələ, Saatlı, Şamaxı və Qaradağ rayonlarından olan ümumilikdə 12 komanda və 126 nəfər taekvandoçu mübarizə apardı. Turnirin təşkilatçıları yeniyetmə və gənc idmançıların təcrübələrinin artırılmasında bu cür yarışların əhəmiyyətinin böyük olduğunu bildirirlər. İldən ilə bu kimi tədbirlər idmançılarımızın beynəlxalq respublika səviyyəli yarışlarda həyəcan hissinin aradan qaldırılmasına, ilk öncə onların perspektivlərinin daha da artırılmasına, sağlamlıqlarının qorunmasında çox mühüm əhəmiyyət kəsb edir. Yarışda hər çəki dərəcəsi üzrə 1, 2 və 3-cü yerlərə layiq görülən idmançılara Aksu rayon Gənclər və İdman İdarəsinin diplom və medalları təqdim olundu. Turnir 2 gün davam edəcək. Bu cür yarışların gələcəkdə də təşkil olunması planlaşdırılır. Nərimin İbrahimova, Elmir Əhsənov, Aqil Əsədov, Aksu.